Quba şəhərinin girişində Heydər Əliyev prospektindəki Yeni Quba yaşayış kompleksinin hazırda birinci mərhələdə inşa edilmiş korpuslarında tikinti quraşdırma işləri başa çatdırılıb və bina daxilində son tamamlama işləri aparılır. 4 mərtəbəli 72 mənzilli olan bu yaşayış kompleksi istifadəyə verildikdən sonra rayonda əhalinin mənzil təminatının yaxşılaşdırılmasına müsbət töhfələrini verəcək. Quba şəhərində istismar müddəti başa çatan çox mənzilli binaların sakinlərinin mənzil məişət şəraitini yaxşılaşdırmaq məqsədi ilə inşa olunan 48 mənzil yeni yaşayış binasının tikintisi də başa çatmaq üzrədir. Prezident İlham Əliyevin Quba şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılmasına dair tədbirlər haqqında sərəncamı əsasında inşa olunan bina 4 mərtəbəlidir. 2 girişdən ibarət çox mənzilli binanın ümumi sahəsi 980 kvadrat metrdir. Hal-hazırda içəridə binanın daxilində bəzək işləri həyata keçirilir. O cümlədən su və kanalizasiya xətti sistemləri tam çəkilib qurtarmışdır. Kombi isitmə sistemi başa çatmışdır. Bütün isitmə boruları yüksək keyfiyyətli izolyasiya materialları ilə üzlənmişdir. Divar və tavanlar astar və üzlük materiallarla üzlənir. Şpaklyovka işləri həyata keçirilir. Elektrik xətti, internet, antena kabel xətləri çəkilmək və tamamlanmaq üzrədir. Döşəmələrdə layihədə nəzərdə tutulduğu normativlərə uyğun olaraq döşəmə işləri döşəmə materialları ilə döşənir. Sonda laminatla üzlənəcək. Qeyd edək ki, 48 mənzilli yaşayış binasında tikinti işlərinə ötən ilin aprel ayından başlanıb. Binada mişar daşı ilə hörgü və suvaq işləri başa çatdırılıb. Binadakı 48 mənzildən 20-si 3, 16-sı 2, 12-si isə 1 otaqlıdır. Mənzillərin hər biri müasir standartlara uyğun istilik və elektrik sistemi ilə təchiz olunaraq tam təmirli şəkildə əhalinin istifadəsinə veriləcək. Bundan əlavə binanın həyətində müasir qazanxana, avtomobil dayanacağı və sakinlərin istirahəti üçün park yaradılacaq. Molla Pənah Vaqif küçəsində inşa olunan çox mənzilli bina 2020-ci ilin yay aylarında sakinlərin istifadəsinə veriləcək.